Mən sizə böyrəklərin quruluşuna bağlı olan bir test izah edəcəm. Əvvəlcə sualımızı oxuyaq. Qrafikdə qanın böyrək damarlarından keçmə ardıcılığı verilmişdir. Verilənlərə əsasən hansı mülahizə doğrudur? Demək, burada rəqəmlərlə böyrək damarları göstərilib və o damarlarda qanda qlukozanın miqdarının necə dəyişməsi göstərilib. Biz bu testi həll edə bilmək üçün böyrəklərdə sidin əmələ gəlmə mexanizmini bilməliyik. Mən bu prosesi qısa olaraq sizin üçün izah edəcəm. Demək, böyrəklərdə böyrəyin quruluş vahidi nefronlardır və nefronlar nədən ibarətdir? Nefronlar, hər bir nefron qədəhə bənzər kapsuladan qıvrım, birinci dərəcəli qıvrım sidik borucuğu, düz sidik borucuğu, onun əmələ gətirdiyi henli ilgəyi və ikinci dərəcəli qıvrım sidik borucuğundan ibarətdir. Və sidik toplayıcı borucuqdan, ən sonda sidik toplayıcı borucuqdan ibarətdir. Demək, böyrəklərə gələn böyrək arteriyası daha kiçik arteriyollara şaxələnərək hər biri kapsulanın içərisinə girən gətirici arteriya ayrılır və gətirici arteriya böyrəyin içərisində 30-50-yə qədər kapilyar yumaqcıq əmələ gətirir. Və gətirici arteriya sonra kapilyarlara ayrıldıqdan sonra kapilyarlar birləşir, yenidən çıxarıcı arteriyanı əmələ gətirir. Və gətirici arteriyanın divarı çıxarıcı arteriyanın divarından qalın olduğuna görə kapilyar yumaqcıqda təzyiq fərqi yaranır və kapilyar yumaqcığın içərisində qanın plazması süzülərək kapsulanın boşluğuna keçir və kapsulanın boşluğunda ilk sidik əmələ gəlir. Demək, kapsulada süzülmə prosesi nəticəsində ilk sidik yaranır. Və ilk sidiyin tərkibində, demək, ilk sidiyin tərkibi qanın plazmasının tərkibindən sadəcə iri molekul zülalların, yağların və qan hüceyrələrin olmaması ilə fərqlənir. Yəni, qan kapilyarlarının divarında qlukoza harı süzüldü, kapsulanın boşluğuna süzüldü. Demək, əvvəlcə gələn gətirici arteriya damarında qlukoza miqdarında heç bir dəyişiklik yoxdur və çoxlu miqdarda qlukoza var. Çıxan damarda, ikinci damarda isə kapilyar yumaqçıqda isə qlukoza miqdarı azaldı, çünki süzüldü kapsulanın boşluğuna. Demək, burada bir rəqəmlə göstərilən damar gətirici arteriyadır. Qlukoza miqdarı hamısından daha çoxdur və heç bir dəyişiklik yoxdur. İkinci damarda qlukoza miqdarı azaldı. O hansı damar oldu? Gördüyümüz bu kapilyar yumaqçıq, çünki qan süzüldü kapsulanın boşluğuna. Sonra isə çıxarıcı arteriya. Bunlar birləşdi, çıxarıcı arteriya çevrildi. Bu da çıxarıcı arteriya damarıdır. Sonra nə baş verir? Orqanizmə bu ilk sidik, bu yığıcı, toplayıcı, birinci, ikinci dərəcəli qıvrım sidik borucuqlarını keçir. Sonra buradan bədənə lazım olan, orqazmə lazım olan maddələrin hamısının orqazmi tərk etməməsi üçün çıxarıcı arteri yenidən kiçik kapilyarlara ayrılır, sıx kapilyar şəbəkəsi əmələ gətirir və lazım olan məhsulları, maddələrin, qlukozanın, amin turşuların artığını geri alır. Demək, qlukoza yenidən həmin kapilyar damarlara geri sorulur. Onda yenidən bu kapilyar damarlarda qlukoza miqdarı neyinir? Artır. Gördük, qlukoza miqdarı artdı. Deməli, 4 ilə nə göstərilib? İkinci dəfə əmələ gələn kapilyar şəbəkə. Sonra bu kapilyar damarlar bir-birinlə birləşir. Burada eyni zamanda da həm də bu kapilyar içərisində arterial qan olan kapilyar damarlar oksigeni böyrəyin epitel hüceyrələrinə verir, nefronların epitel hüceyrələrinə verir, onlardan venoz qanı alır və birləşərək kiçik, sonda isə böyük vena damarına əmələ gətirir, böyrəkdən çıxan vena damarlarına keçir. Və vena damarlarında da qlukoza miqdarında heç bir dəyişiklik yoxdur. Deməli, 5 rəqəmlə də nə göstərilib? Böyrək venası göstərilib. İndi bizə deyirdi ki, verilənlər əsasən hansı mülahizə doğrudur? Bir nə oldu? Bir dedik ki, gətirici arteriya. 2, kapilyar yumaqcıq. 3, çıxarıcı arteriya. 4, ikinci dəfə əmələ gələn kapilyar şəbəkə. 5 isə vena damarıdır. Buna əsasən hansı uyğun gəlir? 3 arteriya damarıdır. A variantı doğrudur. 3 çıxarıcı arteriyadır.